Valla biz şəhid oğluyam. Ailəmiz 11 nəfərdən ibarətdir. Buradan birbaşa cənab prezidentimizə səslənirik ki, yəni sizin köməyinizə çox ehtiyacımız var bizim. Qardaşım və mən, üç az yaşlı uşaq, xəstə anam, şəkər xəstəsidir, ürək xəstəsidir. Atam 1994-cü il Azərbaycanın bütövlüyü uğrunda şəhid olmuşdur. Buna baxmayaraq, indiki bizim çıxışımız məmurların öz başlanığından prezidentə şikayət eləmək istəyirik və bizim məqsədimiz odur ki, onsuz da biz ailəlikcə 11 nəfərdən 5 nəfər böyük adamlar 6 az yaşlı uşaq çıxmaq şərti ilə heç birimiz dövlət işində işləmirik. Qardaşımın ailəsi və mənim ailəm ayrı-ayrılıqda kirədə yaşayırıq. Heç birimiz dövlət işində yenə qeyd edirəm işləmirik. Nə dolanışığımız yox, nə bir kirəni verə bilirik. Artıq 5-ci ildir ki, biz kirədə yaşayırıq. Heç bir yerdən bizə köməkliyi yoxdur. Bir dənə cənab İlham Əliyevin sərəncamına əsasən və Kəmaləddin Heydarovun köməkliyi ilə 4 il bundan qabaq Fövqəladə Hallar Nazirliyindən mən işə qəbul olmuşdum. Ondan sonra mən 3 il xidmət göstərəndən sonra xidmətimdə də uğurlarım olubdur. Yəni bunu ən azından bizim Mingəçevir şəhərindən xidmətindən bilirlər, yanğın söndürənlər bilirlər. Mən xəstəliyimlə bağlı bizim bu ailə vəziyyətimizin çətin olmağına görə mən sinir xəstəsi tapıb və öz nazirliyimizin qospitalından qeydiyyatdan keçmişəm dəfələrlə. Sinir xəstəliyimə görə, yəni gənə deyirəm, ailə vəziyyətimin pis olmağına görə mən sinir xəstəsi tapmışdım. Dəfələrlə müraciət elədik Fövqəladə Nazirliyinə ki, bizə köməkliyi eləyin. Yəni, ən azından kirə pulumuza köməkliyi olunsun və yaxud mənim xəstəliyimə köməkliyi olsun. Olunmadı. Sonra mən öz ərizəmlə yazıb xidmətə məktub göndərdim ki, mən öz qohumlarımın əyanına Moskva şəhərinə müalicəyə gedirəm. Gedib gəldikdən 2 ay sonra gəldim ki, bizi işdən, mən işdən azad ediblər. 6 aydır ki, biz nazirliyə gedib gəlirik. Anam xəstə, anam şəkər xəstəsi, ürək xəstəsi. Gedib gəlir yollarda qalıb, oradan da axırda 2 gün bundan öncə Kəmaləddin müəllimin birinci müavini Etibar Mirzəyevin qəbulunda olub, deyir, mümkün deyil ki, sizin uşağınızı biz işə geri qaytaraq. Mənim də tələbim, yəni azlıq aksiyası keçirmək bizim məqsəd budur ki, yəni mən bu 6 uşağa, böyükləri qoyum qırağa, nətər baxmalıyam, nəyinə baxmalıyam. Mən xidmətdən mənim dələcüzlüğüm olmuyor, mənim başqa hərəkətlərim olmuyor. Mən sadəcə olaraq mən xəstəliyimlə bağlı müalicəyə getmişəm ki, mən bizim nazirlik tərəfindən köməkliyi olunmur. Mən ölməliydim o vəziyyətdə qalıb elə, nə qarmalıydım. Yəni, cənab prezidentimiz, bizim sizdən artıq dərəcədə xahişimiz odur ki, ən azından nə tər ki, Etibar Mirzəyev bizi şəhid ailəsi kimi hörmət qoymuyub, nəzərə almayıb, məni işinə geri qaytar, öz kimi geri qaytarmadı, sizdən də xahiş edirəm ki, bu məmurlar, bunlar məcbur eləyir ki, sizin indiyənə kimi bu gözəl siyasətinizi, bunlar elə bir şərait qururlar ki, biz şəhid ailəsi, sadə bir vətəndaş olsun, fərqi yoxdur, sizin üstünüzə qaldırsınlar bizi. Ki, yəni, mümkün biz gedib ailəlikcə daimi sizin siyasətinizi dəstəkləyib, bəyənib, gedib prezident seçkilərində qol çəkmişik. Yəni, biz sizi dəstəkləmişik daimi. Sizdən də biz dəstək gözləyirik ki, yəni, bu öz başaqlara, bu şəhid ailələrinə qoyulan belə hörmətlərə son qoyulsun. Məndən başqa şəhid ailələri də var. Anam xəstənim o günlərim gedib nazirliyin qabağında durub, Fövqəladə Nazirin qabağında. Deyir ki, nə qaraq biz gedib prezident aparatın qabağında özümüzü yandıraq ki, bizim nazirlik qəbul eləmir. Sizə deyiblər mi? Hə, anama deyiblər, özü desin. Deyin zəhmət olmasın. Mən 4 ayda gedib gələcəm. Martın 7-si günü. Qəbul günüydü, qəbula düşdüm. Etibar Mirzəyevin qəbul günü. Etibar Mirzəyevin qəbuluna. Fevralın 26-sı günü yenə qəbul günüydü. Bizi qəbul eləmədi. Həmin dəqiqədə də mən dedim ki, bu nədir, bizi niyə bezikdirirsiniz? Mən hər daim gələndə borc alıb gəlirəm kimlənsə. Gəlib gedə bilmirəm, uzaq rayondur. Bir dəfəndə gedək özümüzü yandıraq, öldürək. Orada bir vətəndaş, qapıda dayanan vətəndaş. Vətəndaş oran xidmətçisidir. Fevralın 26-sı saat 1-ə 15 dəqiqə qalmış o insan, orada xidmətdə ola-ola mənə qayıtdı dedi ki, sabahın
niye saklıyorsun? Get, gör biz ne güne kalmışız ki. Bugünden gelin yandırın. Gör Grezden. Bize gör ne yollar göstereyim. Fevkalade Allah nazirin emektaşı değil mi? Emektaşı hemen vakti hizmet vaktiydi onun. Al 1'e 15 dakika kalmış. Çok kahiş edelim ki Cenab-ı Prezident. Hemen o işti, güçlü. Töhmet alınmalıdı. Yeri gelse içinden azad olunmalıdı. Helesini şehit ailesine hele hürmet koyan bir dakika hizmetlerdi. Ama ben 11 nefere evde aileye bakan oğlan bir tane tek o maaşla bakırdım. 380 maaşla. Ben ne var ne var öz hesabıma gelip hem işleyip hem malzemi götürmüşüm. Ben işten azad edildim. Onu elemelidiler. Benim kimi oğlanı yok. Ben aile başlığı. Ben oraya gitmeye de teslim oldu ki bu şov işine kaçsın. 11 neferden bir neferdi. İşleyen işleyirdi. İndi de 5 aydır ben kireni verebilmirem. Ben evi yesen ne kadar kaçmalıyım. Siz kaçkın evinde karşısız kiraya. Kaçkın evinde karşı böyle. Şimdi kaskın gene Allah canını sağ olasın. Yeri gelince bizi başa düşür ama hansa devlet memuru başa düşür. Allah gene canını sağ olasın. Çok tesir edici vaziyet bu. Elesi var ki onu gözlemirdi ama o bizi gözlüyor değil göre neler olursunuz vaziyetiniz ağırdı. Ama gelip memurlar bize yol gösterdiler. Ben neyim ben şeker hastası, tezik hastası, üreğim hastası. Ben hara gidim? İkinci sınıfta okuyordu atas şehit olanda. Boşak sinir olmasın neter olsun. Sizden kahşimiz Cenab-ı Prezidentimiz. Çok kahşelli ki bizim bu aile vəziyyətimizi nəzərə alıb. Yani bizə kömək durasınız, kömək eləyəsiniz. Həm kirədə qalan adamlar yox. Yani bunu min geçirin ki nəylərə etiraz olaraq bu aclıq aksiyasını keçirirsiniz? Aclıq aksiyası bu təbii bir haldır. Biz yani bu elə belə eləmirik də bunu fakir reallıqdan danışırıq ki biz aclıq aksiyası ailədə heç kimə sadə işləmir. İşləmir. Bir dənə prezident təqaüdüdür, prezident təqaüdündə bank tutur. Yəni başqa biz nə qədər qohumdan, əqrabadan bizə bir sumka gəlsin, iki sumka gəlsin dolanaq. Nəyə dolanaq? Dünən mən Bakıdan qayıdıb gəlmişəm, gəlirəm ki kimsə mənim qənd gətirib çay gətirir. Yəni bu gündən biz ona görə də mən bu suyla aksiyon şəkər suyla şəkər xəstəsini qoy elə o ajansı getsin ona mən də ailəlikcə yəni uşaqlara bu aid deyil təbii olan bir şey amma böyüklər hamımız ajansı aksiyası keçirdik yəni nə var kimi ki yəni cənab prezident çox ümid edirik ki bizə köməkliyini göstərən bu məmur öz başlığınlarla son qoyular yəni heç qardaşımdır qardaş mən o maaşla qardaşımın da ailəsinə baxırdım yeri gələndə gücüm çatan qədər demirəm hamısını. Gücüm çatan qədər. Heç indi onu da eləyə bilmirəm. Nə öz ailəmə, nə qardaşımın ailəsinə. Heç. Bunlar əskərdən gələn bir gündən mən bunları evlənməmişdən də əskərdən gələn bir gündən ikisi qardaş ikisini də aparıb ərzəsini vermişik işçilər idarəsinə. Hələ də bizə iş mümkün deyil. Maşınlıq idarəsinə. Bəli, vermişik. Ondan sonra 10 ildən sonra mənim uşağım işə girmişdi. Deyir valla sağ şükür. İndi gəlib mən bu vəziyyətə qoydular. Kim götürmüşdü uşağınızı işə? Kemaləddin müəllim. Bu işdən Kemaləddin müəllimin İndamı Kemaləddin Heydarovun muavini elirdi. Muavini Etibar müəllim. Etibar Mirzəyev. Bəli. Deyir ki, heç bir işə qayıda bilməz. Mənim xidmətimdə mən öz hesabıma iş yerimdə atamın adına bulaq dikdirmişəm. Şəhidin adına. Bunu bir yəni Mingəçevir şəhərindən daxili xidmətdən bilirlər. Sonra ben xidmətdə olmadığım vaxtı, simin günüm deyil idi. Mən qrajdan çıxıb paltarda gedib mən ya hansısa evə girib yanğın söndürmüşəm. Yəni bu xidmətlərimi heç bir nazirlikdə demirlər, qeyd nəzərə almırlar. Ki şəhid ailəsidir, kirədə qalırlar, bu belə xidməti olubdur. Yəni qalmışıq çıxılmaz vəziyyətdə. Ona görə biz ona siz kimi aclıq aksiyasına qoşulursunuz bu valideynə. Mən də şəkər xəstəsi olmama baxmayaraq bəli, uşağım qoşulur, mən də qoşulur. Yaxşı, bax, bu etirazla kimə nə bildirmək istəyirsiniz? Sözü kimə çatdırmaq istəyirsiniz? Cənab prezidentə, bir də Kemaləddin müəllimə çatdırırıq ki, yəni bizə çox xahiş edirik, kömək eləyin. Biz bu vəziyyətlərdən çıxaq. Artıq da nə kirəmizi verə bilirik, nə dolanışığımızı, kirə yaddan çıxıb da. Ancaq dolanışıq gəlir, kirə görək biz da soyutma kartuşka yeyirik, kartuşkanı qızardır yemək olmur. Ki, ya, nəyinə nə var? Uşağın məktəbdən verən iki dənə körpə uşaq kitabını cırıb, mən onu almağa mənim imkanım yoxdur. Görün, mən hansı gündəyəm. Hər dəfə də ağlayır, özdə pis oxuyan uşaq da ölür. Sizin dediniz yoldaşı şəhid olub, eləmi? Bəli. Bu şəhidin iki oğul evladı var. İkisi də biri sizlə, biri
Başqa kimiz aldıq kirədə qalırıq. İkizdə kirayədə. İki evladım var, ikizdə ikisi kirayədə. Üç evladım var, qızı köçürmüşəm. İki dənə. İki oğul evladınız ikisi də kirayədədir. Bəli. Yəni belə deyək, şəhidimizin oğul evladları ikisi də kirayədə yaşayır. Bəli. Hər tərəfli bizi bəli. Mən bir dənə oğul böyüdürəm, şəhid adını vermişəm ona. Onu mən gələcəkdə əskərliyə necə qoyum? Necə? Mənim balalarım çəkən gündən o çəkməlidir. Mən yəni, cənab prezident, bizi bax belə danışmağa məcbur eləyən bu, haradasa qırnaq arası qoy belə deyim, üzüstür ifadəmə görə bu məmurlardır. Yəni, çox xahiş edilir ki, bizə yaxın durun. Nə qədər ki, biz, yəni bu seramlobus indiyənə kimi neçildir, biz aclıqa səs keçmişik, bizə vurmamış. Gənə ki, bir keç öyrək tapırdıq, indi onu da tapa bilirik, üzündən belə daha, Allah kərim, çox xahiş edilir, bizə dəstək durasınız. Siz ölkə başçısından, prezidentdən kömək istəyirsiniz. Bəli, prezident bizə başqa, yəni heç bir, yəni Mehriban xanım qəbuluna düşmək kimi bir fikriniz olubdur mu, yoxsa düşə bilmirsiniz? Vallahi yalançı olaraq məktub göndərmişəm, hələ cavab yoxdur. Cəhd eləmişsiniz düşməyə qəbuluna. Yox, məktub göndərmişəm. Ancaq məktublar gəlir. Mehriban xanım sizi qəbul etsə, gedərsiniz? Niyə getmirəm ki, gedərəm. Çünki Mehriban xanım biz sizə axır vaxtda olmasa da seçildiyi vaxtdan belə biz ki Mehriban xanım vitse prezident olaq, ölkə başçısı biz əhalinin yanındadır həmişə. Bəli. İndi bu axır çəkilişlərdə də gördünüz ki, əhalidən məktublar toplayır. Yəni götürür özü şəxsənə və deyir ki, mənim götürdüyüm məktubları şəxsən özüm. Onlar gözəl insandır. Onlar bizə dayaq dururlar. Amma məmurlar bizə imkan yaratmırlar. İndi sizin bu aclıq aksiyasınız haqqında kiməsə müraciət vermisiniz? Təcili yardıma, yəni bir şey. Bəyək dediniz ki, şəkər xəstəsiyəm. Yəni, icazə versəniz, sizin adınızdan təcili yardıma mən zəng edərdim. Gəlir, sizin bir səhətinizdə maraqlanardılar. Olar mı? Nətər məsləhətdir. Eləsinlər, yəni gəlib yoxlasınlar ki, həqiqətən biz aclıq aksiyası keçirdirikmi? Lazımsa polis nəzarəti altında, lazımsa həkim nəzarəti altında. Amma biz reallıqdan idik. Bir dənə traktor kimi işləyən xala dinləyimizə oranın içi bomba olan boşdur. Gəlib nə, biz nə yiyəcəyik? Bu da kimizə xala dinləyir? Nə pişirik yiyəcəyik orada, nə işləyir? Şəxsən mənim kirədə olanda uşağımın kirəni vermədiyimə görə neçə bu, mən xala dinləyimi də mənim qravatımı da kirə pulunun yerinə götürülübdür. Gör mən nə zulumdayım, nə gündəyəm. Da mən nə qədər dözüm? Mən gəlib cənab prezident, qoy biraz da belə Lori dildə deyim, mən gedib günü 5 maday haradasa fəaliyyət işləməkdən bu 6 dənə yetimcəyə mən nətər baxmalıyam? Bana nətər baxmalıyam? Getdim deyək ki, işlədim. Gedib işləyirəm də Allah yetirir bunların çörəyini. Günə 5 maday, 10 maday nədir yetib? Ben... Kirəni nə ilə verim? Kirəni vermək olmur, nə kommunalı vermək olmur. Nəsə, sizdən artıqda xahiş edilib bizə kömək durasınız. Ümid edilir ki, hər şey biz yaxşı biz sizə inandırıq. Biz sizə inanırıq. İnşallah ölkə başçısı inanmırıq. Bizim vasitəmizlə inşallah ölkə başçısı səssiz eşidər, Mehriban xanım səssiz eşidər və hətta Kamaləddin Heydərov səssiz eşidər və öz müavininin öz başnalığından, yəni mən çox xahiş elədim. Dedim, əgər səhvimiz varsa, bəlkə də qanmamazlığımızdan olubdu bu getməyimiz. Deyirlər ki, gəl bura xəbər verərdiniz. Olub da pis vəziyyətdə olmuşuq eləmişik. Təqsir bizdədir. Olmam belə. Dedim, sizin ayağınızın altında ölüm, sizin qabağınızda ölüm, mənim balam bir şey qaytarın, qoyun bu. Bir səhvdir da, la bizi demirsiniz səhv bizdədir, olsun bizdə. Bir dənə bizim mənim uşağım bir şey qaytarın. Bu sözə kimi demişəm, şəhid yoldaşı gedib bunlara deyir ki, ayağınızın altında ölüm. La, nətən demək olar? Allah şəhidin yoldaşının ayağının altında ölsün. Mən hara gedirəm şey, maddələr 70 yaşım var, amma mənim hələ 56 yaşım çəyəm. Gör, mən nə gündə görünürəm.